Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu yağlardır. Yağlar mövzusu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlkin olaraq gəlin yağlarla ümumi şəkildə bir tanış olaq. Qeyd edək ki, biz burada yağlar dediyimiz zaman sənayidə istifadə olunan və müxtəlif detalları yağlamaq üçün istifadə etdiyimiz yağlardan danışmayacağıq. Biz əsasən qida məqsədilə istifadə etdiyimiz yağlardan, pillərdən, bu tipli yağlardan danışacağıq. Yəni yağlar ümumiyyətlə mineral mənşəli yağlar və üzü mənşəli yağlar olaraq iki qrupa düşürəm ki, bölünə bilər. Məsələ yağlama, sürkü materialı kimi vəsaitə istifadə etdiyiniz yağları mineral yağlar qrupuna aid elirik və bizim haq haqqında danışacağımız, yəni bu gün nəzərdən keçirəcəyimiz birləşmələr isə üzvi yağlara aid etmək olar. Məs üzvi yağlar qida məqsədi ilə istifadə olunur, yəni insanın qida rasionunun əsasını təşkil edir. Onlar orqanizmimizə daxil olduğu zaman tərkib hissələrinə ayrılırlar və həmin tərkib hissələrindən orqanizm özünə lazım olan yağı, yəni ona məxsus olan yağı sintez eləyir. Beləliklə yağlarla tanış olmağa başlayıq. İlk öncə yağ nədir? Yağların belə qəribə bir strukturu olur. Nə qədər qalız görünsə də, əslində heç də qalız deyil. Bunu aydınlaşdırmaq üçün baxın. Molekulun bu hissəsinə ayrı baxmağınızı istəyirəm, bax bu hissəsinə. Burada gördüyünüz üç ayrı zəncirə də, müxtəlif zəncirlərə də ayrı baxmağınızı istəyirəm. İlkincə burdan başlayaq. Burada görən nə var? CH2O, fikir verin, CHO, CH2O. Bu bizə xatırladır nəyi? Gliserini. Deməli, burada bir gliserin qalığı var, fikir verin. 3 atomlu spirt olan gliserin var idi burada əvvəl. Həmin gliserin, fikir verirsinizsə, burada bir zəncirlə birləşib. Baxaq görək bu zəncir nədir? Zəncirin digər hissəsi hamısı CH2lərdən ibarətdir. Sonu CH3-dür. Baş hissəsində isə COH var. CO var, daha doğrusu H hələ yoxdur. Burda isə biz görürük ki, bu da əvvəl olub bir karbon turşusu. Və deməli, yağlar əslində bir növ mürəkkəb efirlərdir, daha mürəkkəb mürəkkəb efirlərdir, necə deyirlər. Və necə olur bu? Eyni bir gliserin molekuluna üç müxtəlif karbon turşusunun efirləşmə reaksiyası ilə birləşməsindən əmələ gəlir yağlar. Fikir verin, yəni bunlar ayrı-ayrı karbon turşularıdır, bu zənciri ər er kimi qəbul edə bilərsiz ya 3 ayrı karbon turşusunun və ya 3 eyni karbon turşusunun eyni bir gliserin molekulu üzərində əmələ gətirdiyim mürəkkəb efiri biz adlandırırıq yağ. Burada isə biz bunu eyni şəkildə göstəririk. alınması oldu bu bir. Fikir verin gliserindir. Baxın mənim haqqında danışdığım az öncə CH2CHCH2 dediyim hissə gliserin və onu 3 müxtəlif və ya eyni, burada məsələn eynilər. Karbon turşusu ilə reaksiyaya məruz qoyuruq və bunun nəticəsində gördüyünüz kimi yağlar əmələ gəlir. Az öncə qeyd etdim ki, yağlar mürəkkəb efirlərdir, niyə? Çünki az öncə bizim haqqında danışdığımız, yəni öncəki dərslə də haqqında danışdığımız mürəkkəb efir rabitəsi burada da var. Baxın, fikir verin, burada da quruluş formulunda da görünür. Burada da həmin mürəkkəb efir qrupu və mürəkkəb efir rabitəsi görünür. Və dolayısıyla deməli yağlar mürəkkəb efirlərdir və mürəkkəb efirlər üçün öyrəndiyimiz bir çox reaksiyanı biz burada təkrar nəzərdən keçirəcək. Reaksiyanın kənar məhsulu isə sudur və mürəkkəb efirlərin alınmasında olduğu kimi burada su molekulunun hidrogeni ayrılıb spirtdən, yəni spirt hidrogenini verib, OH qrupu isə ayrılıb turşu molekulundan. Bunlar da mürəkkəb efirlərdə öyrəndiyimiz qaydada baş verir. Biz burada davam etməzdən öncə qarışıq yağlardan hökmən danışmalıyıq. Baxın, deməli, yağların tərkibində karbon turşusu qalıqları eyni və ya müxtəlif ola bilər. Bunu az öncə qeyd elədik. Əgər karbon turşusu qalıqları müxtəlifdirsə, fikr edin, burada müxtəlif karbon turşuları qalığı var və bu zaman bu yağ adlandırılır qarışıq yağ. Fikr edin, bu yağ özü də qarışıq yağdır. Niyə? Çünki ikisi eyni olsalar da həminə eynidirlər. Demək olar ki, eynidir bu iki zəncir, amma üçüncü zəncirin çərçivəsində iki qat rabitə var və deməli bu da bir qarışıq yağdır. Yəni karbon zəncirləri müxtəlif olanda biz həmin yağı adlandırırıq məs qarışıq yağ. Yağlar ümumiyyətlə e, haqqında çox danışılansı bir mövzudur və bu video ərzində zaman-zaman danışacağıq. Bizdə burada good fats bir də bad fats məsələsi var. Good fats nədir? Sizin yeməyə istinad verməli olduğunuz yağlardır. Bu əsasən bitki yağlarıdır, əsasən doymamış yağlardır. Doymamış yağlar nədir? Doymamış yağlar odur ki, karbohidrogen zəncirində, yəni bu karbon turşusunun zəncirində işqat rabitələr bol olsun. Yəni belə yağlara deyirik doymamış yağlar və belə yağlardan istifadə etməyiniz məsləhətdir. Amma doymuş yağlardan istifadə etməyinizə məsləhət görülmür. Məsələn bu yuxarıdakilər doymuş yağ zəncirləridir. Ona görə də bitki yağlarından daha çox istifadə etməyiniz lazımdır. Amma təbii ki insan orqanizmində hər iki yağdan müəyyən qədər e, tələb olunur. İndi isə gəlinən maraqlı hissədən daha aşağı yağları təsnif eləyək. İlk öncə dib notumuz var, ondan başlayaq. Yağların tərkibində həmişə karbon ə, turşusunun zənciri cüt sayda karbon atomundan təşkil olunur. Yəni bu bir qaydadır. Karbon turşusunun zənciri həmişə cüt sayda karbon atomundan təşkil olunur təbii yağlarda və burada karbon zənciri həmişə şaxəsiz olur. İstəyirsiniz bunu nəzərdən keçirmək üçün bir öncəki saydımıza qayıdaq. Burada mən nədən danışırdım? Baxın bu uzun zəncir var karbohidrogen zənciri. Bu zəncir deyir ki, həmişə düz sayda karbon atomundan ibarət olur təbii yağlarda. E, təbii ki, süni olaraq siz ondan tək, tək sayda karbon atomu olan da ala bilərsiniz, amma söhbət süni yox, təbii yağlardan gedir və bu zəncirdə heç vaxt şaxı olmur. Yəni təbii yağın bu gördüyünüz zəncir həmişə düz olur davam eləyirik yağları ilk öncə hansı əlamətlərinə görə təsnif eləyə bilərik ondan danışaq. Mənşəyinə görə yağlar olur bitki yağları və heyvan yağları. Heyvani yağlar da deyirik. Bitki mənşəli yağlar əsasən maye halda olur. Heyvan mənşəli yağlar isə əsasən bərk olur, amma istisna var. Məsələn bitki mənşəli yağ olan hind qozu yağı bərk haldadır, amma heyvan mənşəli yağ olan ə, balıq yağı isə may haldadır. Yəni bunlar istisnalardır. Təbii ki, bu tək istisna deyil, başqa istisnalarımız da mövcuddur. Biz ikisini qeyd edərik. Aqreqat alına görə yağlar isə bərk və maye ola bilirlər. Bərk yağlar az öncə qeyd etdiyimiz kimi əsasən heyvani yağlar idi. Maye yağlar isə əsasən deməli iki mənşəli yağlar idi. Bəs yaxşı, yağ niyə e, deməli bərk və ya maye olur? Bunun da izahı burdadır. Tərkibinə görə yağları doymuş karbon turşularından və doymamış karbon turşularından əmələ gəlmiş yağlar olmaqla iki qrupa bölünür. Əgər e, zəncir tamamilə doymuş karbon turşularından ibarətdirsə, bu zaman yağ maye halda olacaq. Əgər zəncir doymamış turşulardan, sory, doymuşlardan ibarətdirsə, yağ bərk halda olacaq. Doymamışlardan ibarətdirsə, yağımız olacaq maya halda. Və bu da yağ və maya yağın bir-birindən fərqləndirilməsi idi. Burada biz fikir verək e, bura və bu dediklərimizə əyanləşdirək. Baxın burada gördüyünüz bir yağ molekulu var. Burada gliserinin qalığıdır, aşağıda da yazılıb. Bu da yağ turşularının qalığılardır. Bunlar bir-bir ilə birləşib. Bizim maraqlandıran məsələ buradır. Yəni bax bu hissədə, yəni baxın bu yağın özüdür, bu yağın içərisindən bir gliserin fragmenti götürülüb və onun içərisinə baxılır. Deyirik ki, bəlkə ağlarda həmin o fragmentlər hamısı təkqat rabitəli zəncirdən ibarət olur. Amma maye yağlarda isə fikir verin, həmin o hissə ibarət olur cütqat rabitə olur orada. Yəni ibarət olur deməyə, orada bir və ya bir neçə, 2qat və 3qat rabitələr ola bilər və buna görə də maye yağlar əmələ gəlir fiziki kimyəvi xüsusiyyətlərindən danışaq ilk öncə qeyd edək ki təbii yağlar hər zaman qarışıq birləşmələr hesab olunur qaşıq maddələr hesab olunur çünki Təbiətlərin tərkibində müxtəlif yağlar olur, bir-birilə qarışmış halda. Ona görə onların sabit hərrəmi və qaynama temperaturları mövcud olmur. Kimyəvi xassələrinə gəldiyimiz zaman isə yağlar ilk öncə bir də həll olmalarından danışım, burdan da danışaq. Deməli yağların həll olması suda həll olmayanlardır, bunu bilirsiniz, amma e, qeyripolar həll edicilərdə, məsələn, karbon disulfiddə və başqa qeyripolar həll edicilərdə yağlar həll ola bilirlər, bunu da qeyd edərək Və kimya oxsərinə gəldiyimiz zaman ən maraqlı xüsusiyyət onların hidrolizidir, yəni su iştirakında parçalanmasıdır. Hidroliz məhsullarından biri də gördüyünüz kimi hər zaman gliserindir və digərcisə karbon turşularıdır, larıdır deyirəm, çünki müxtəlif karbon turşuları əgər zəncirdə varsa, onlar müxtəlif karbon turşuları şəklində kənarlaşacaqlar. Yəni həmin o qalıqlar müxtəlif karbon turşuları verəcək bizə. Burda isə tipik bir qələvi mühitində hidroliz baş verir. Biz mürəkkəb efirlərdən danışarkən orada da qeyd etmişdik ki, qələvi mühitdə baş verən hidroliz dönməyən olur və ə, bu trigliserid, ə, bu arada yağlara trigliseridlər də deyirlər. Bu trigliserid gördüyünüz kimi ə, natrium hidroksid iştirakında hidrolizə uğradığı zaman burdan baxın gliserin molekulu, burada xəttlər düşmüyüb, arada xəttlər olmalıdır burada olduğu kimi. Gliserin molekulu və gördüyünüz kimi ə, Qali karbon turşusunun natrium duzu, yəni sabun əmələ gəlir. Və bu reaksiyanın sonunda sabun əmələ gəldiyi üçün bu reaksiyaya adlandırırlar sabunlaşma reaksiyası. Bunu da qeyd edərik. Burada isə yağların hidrogenləşdirilməsi və ya doydurulması prosesi gedir. Maye yağın e, dedik ki, maye olmasının səbəbi aradakı hidrogen rabitələri idi. Əgər biz o hidrogen rabitələrinin Əslində sorya hidrogen rabitəsi yox, ikiqat rabitələri idi. Həmin o ikiqat rabitələri hidrogenin köməyi ilə əgər biz doyudra biliriksə və bu zaman biz maya yağdan bərk yağ əldə etmiş oluruq. Yəni bu da bərk yağların sinir yolu alınmasına bir misaldır. Beləliklə bizim yağlar haqqında danışmalı olduğumuz video dərsi burada başa çatır. Bəyənməyi yaddan çıxarmayın. Digər dostlarımızın da bu videodan istifadə etmək üçün bəyənməyiniz vacibdir. Paylaşmaq Uyğun görsəniz, məsləhət bilsəniz kimi nəsa paylaşa bilərsiz və e, rəy yazmaq yerdan çıxmır və əsas da quizdir. Quizimiz var. İstəyirsiniz, nəticəniz 80%-dən aşağıdırsa, zəhmət olmasa qayıdın video dərsimizi bir daha izləyin. Bir əlillə diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.